Başa düşürlər ki, bu manyakal xoşuna gəlməyən adamları küçədə qurşuna dizdilər Türklər demiş. Asar. Üzünə demişəm bunu. Siz görmürsünüz ki, siyaset, Azərbaycan siyaseti necə çirklənib. Onu kim çirklənir? O janrı kim gətirdi internetə? Söyüş janrı. Təqqiri, şantajı. Kim gətirdi? O adam gətirdi. Kim? Elə Kərim. O adaptasiya olundu və ilk troll taktikasını siyasətə gətirdi. Virtual əskərlər düzəltdi yalandan özünü. Özü də tapşırıq verir. Bunların hamısını bilirəm axı mən. Mən bunların içərisini bilirəm. Yəni bu həqiqətdir. Bəli. Çox da sadə həqiqətdir. Bilirsiniz nə tapşırıq verir? Tapşırıq verir cəbhə üzvlərinə. Hərəyə 10 saxta profil düzəldin. Tapşırıq verir. 9-u mütləq qadın olsun. Niyə? Çünki qadın adı ilə, fotosu ilə, obrazı ilə kişilər, siyasətdə olan kişilər toqquşmurlar. Bir dəfə yazır, iki dəfə yazır, söymürlər. Təqqir etmirlər. O qadınlar vasitəsilə hətta bir ikisini də özü işlədir. Adları var. İnternetdə də gedib, bilmirəm dəqiq odur ya yox, amma elə bir iddialar var. O obrazlarda başlayır hücum eləmək. Onlar olur onun virtual asenaları. 30 il keçib. Daha 30 il keçdi Dəli Kəriminin. İqtidar olma şansı yox. Gənclər də, onun yanına gedənlər də bu cür hesablasınlar. Hal-hazırda dünyanın heç bir ölkəsində, normal ölkəsində, heç bir müxalifət Azərbaycanda kimi bütün məsuliyyəti daşıyan komandanı bu cür amansızlıqla vurur. Bu Azərbaycanı vurmaq deməkdir.